والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين. Rəbbimizə şükürlər olsun, uca Allahın salamı, salavatı, Peyğəmbərimiz sallallahu aleyhi ve səlləm, onun əhl-i beyti, əsabdan üzərinə olsun. Həqiqətən, innəl imanə bil qeyb, qeybə iman min usulü din, dinimizin əsaslarındandır. Bəl min əğzəm sifətil müminin, həmçinin ən əzəmətli möminlərin sifətlərindəndir ki, Allah da Quran-ı Kerimdə buyurur, əlləzinə yu'minunə bil qeybi, وَيُقِيمُونَ الصَّلَاةَ وَمِمَّا رَزَقْنَاهُمْ يُنْفِقُونَ O kəslər ki, qeybə iman gətirirlər, namazı qılırlar, وَمِمَّا رَزَقْنَاهُمْ يُنْفِقُونَ Allahın onlara verdiklərindən kasıblara əl tuturlar. Əl-Bəqərə surəsi 3-cü ayə. Onun gələtək bizlərə çoxluq qeyb barədə buyurub. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizlərə çoxlu qeyb barədə buyurub. Qeyb, yəni gələcəkdə baş verən hadisələr. Həmçinin insanın başına nələr gələcək, ahirətdə nələr olacaq, qəbir dünyasında nələr olacaq. Çünki bunlar ancaq qeyblə bilinir. Çünki heç kimsə belə qeybi məsələlərə müdaxilə edə bilməz. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizlərə buyurub ki, min umurul qeyb, qeybi əməllərdən birisi, mə yətəalləxı bil bərzəx, bərzəx həyatı, və həyəl həyat beynəd dünya vəl əxirat. Ahirətlə dünya arasında olan bərzax dünyası, yəni qəbir aləmi. Ona görə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləm vəsf eləyib bu ümmətə insanın başına gələcək hadisələr ta can çəkişmə anı və səkaratil mod, ölüm anı və xurucu ruh, ruhun bədəndən çıxması və yüksəlməsi həmçinin baş verən hadisələr. Biz bu barədə Həmişə oxumalıyıq. Nəyə görə? Çünki insan unutqandır. Bəzən dünyaya aldanır və ahirəti unudur. Qəbirdən qorxmaq lazım deyil. Mömin insan niyə qorxsun ki? Mömin üçün qəbir cənnət bağçasıdır. Qorxsun o kəslər ki, namazı yoxdur. Qorxsun o kəslər ki, günahlar içərisində həyatını davam etdirirlər və bir anda da ölüm gəlib onları aparır. Onlar qorxsun. Mömin üçün qəbir cənnət bağçasıdır. Amma biz Peyğəmbərimizin dediyini diqqətlə oxuyaq, özümüz üçün ibrət olsun. Yəni, oradan deyəsin, çay versinlər. İbrət olmalıdır. Mömin bir şeydən qorxmalıdır ki, Allah qorusun, birdən imansız bu dünyadan köçər. Ondan qorxmalıdır, bəli. Amma bir insan mömin dünyadan köçürsə, Allaha iman gətirirsə, Allaha şərik qoşmursa, tohid əhlidirsə, həm də olsun, o doğru yoldadır. Onun üçün Qəbir cənnət baxçasıdır. Namaz, ona görə namaz nədir? Baxın, önəmlidir. Namaz insanın qəbirini nurlandıracaq. Namazsız köçən insan o qaranlıq qəbirdə neynəyəcək? Baxın, bu hədisi oxuyaq. Özüm üçün, sizlər üçün ibrət olsun. Həm qorxuludur, həm sevimlidir. Mömin üçün sevimlidir. Allah ibadətlə sevimlidir. Namaz qılan üçün sevimlidir. Amma günahkar üçün qorxuludur. Və ya kafir üçün tam qorxuludur. Əl-Bəra ibn-i Azib radiyallahu anhu deyir ki, xaracnə mən nəbi səlsən fi cənəzətin. Racnə minəl ənsar. Bəra ibn-i Azib deyir ki, Peyğəmbərimizlə bərabər ənsarlardan bir nəfərin cənəzəsində iştirak edirdik. Fəntəhəynə iləl qəbir. Gəldiyi deyir qəbirin yanına. Və ləmmə yülhəd. Hələ qəbir qazılırdı. Qəbir qazılırdı. Fəcəəsə Rasulullah Sallallahu aleyhi ve sellem müstəqbil qiblə, qibləyə tərəf oturmuşdu qəbrin yanında. Və cələsnə həvləhu, biz də onun ətrafında oturduq. Və kəənnə alə ruusinə tayib, sanki deyib başım üzərinizə quş qovmuşdu. Yəni, nə deməkdir? Tərpənmirdi. Və fiyyədi udun, Rasulullahın da əlində bir çubuq var idi. Yən kutu fil ard, yeri neynirdi? Çubuqla yeri vururdu Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Fəcələ yanzır ilə səmə və yanzır ilə rəq. Eldəniz. Peyğəmbərimiz s.ə.v deyir, əlində çubuqla yerə vurur. Fəyanzır ilə səmə və yanzır ilə rəq. Bəzən səməyə baxır, bəzən yerə baxır. Hələ yeni başlamışıq, gecikməmişsiniz bizim gözəl dinləyicimiz. Və cələ yərfə basarahu
və yuxfiduhu, gözünü qaldırır səmaya, aşağı dikirdi. Lə iləh illallah. Və sonra üç dəfə dedi ki, istəidu billəh minə əzəbil qabr, qəbr əzabından Allaha sığının. Üç dəfə bunu təkrar etdi. Və bizə dedi ki, Allahummə inni əuzu bikə min əzəbil qabr. Və sonra öz dedi ki, üç dəfə Allahım, qəbr əzabından sənə sığınıram üç dəfə. Və biz də dedi ki, qəbr əzabından Allaha sığınırıq. Sonra Peyğəmbərimiz s.ə.v. nəyi buyurur? Ahirət yolculuğu. Bu çox önəmlidir, gözəl qardaşlarım, gözəl bacılarım, dinləyicilərim. Ahirət yolculuğu. Çünki hamımız bir gün bunu yaşayacaq. Bugün biz dünyadayıq. Amma bizdən əvvəl dünyadan köçənlər artıq bunu nədir yaşayıblar? Artıq bunu yaşayıblar. Ona görə mümin bunu bilməlidir ki, hazır olsun. Namazını qılsın. Namaz qılmırsa elə bu gecə tövbə etsin. Namazsız o qaranlıq qəbirdə nə olacaq halın? Baxın, nədir Peyğəmbərimiz s.ə.v. Ahirət yolculuğu. Ahirət yolculuğu onu izah eləyir. Hamımız o yolculuq bir gün gələcək. Bir gün gec, bir gün tez. Ölüm haqdır. Heç kimsə ölümdən qaça bilməz. İnnəl abdəli mu'min idə kənə finqita minəd-dünyə o iqbəlin minəl-əxirəti. Bir mümin bu dünyadan ahirətə köçəndə nəzələ iləyhi mələikətun minəs-səmə səmadan deyir, mələklər enər. Bidul vücuh üzləri deyir, ağaqbaq deyir. Kənnə vücuhahumuş şəms üzləri deyir, günəş kimi parıldayır. Bunlar ölüm mələyin köməkçi mələkləridir. Məhum kəfənun min əkfənil cənnə və hanutun min hanutul cənnə. Əllərində cənnət kəfəni və cənnət ətri. Hətta yəcüsü minhu məddəl basar. Ölən insandan onun gördüyü ən son göz məsafəsi uzaqlığında uzaqda oturarlar, gözləyərlər. Kimi? Thumma yəci mələkül mod. Sonra gəlir ölüm mələyi aleyhissələm. Hətta yəcilsə ində rəsihi. İnsanın başının üzərində oturar, deyən, baş tərəfində oturar. Fəyəqul, belə deyər ölüm mələyi. Əyyət hən nəfsü tayyibə. Ey pak nəfs, mutməinnə, rahat nəfs. Uxrici ilə məğfirətim minəllahi və ridvan. Allahın bağışlamasına, razılığına çıx. Fətəxrucu, təsilü kəmə təsilül qatiratə min feyyi siqa. Su qabından su tökülən kimi, rahatlıqla onun ruhu çıxardılar. Sən su qabından deyək ki, bir fincana su tökürsən. Necə rahat tökürsən? Onun ruhunu deyək, elə çıxardılar. Fəyəxuduhə və fəhət idə xaracə ruhu və sonra neyniyə? Mələklərə, o köməkçi mələklər onun ruhunu götürərlər. Niyə? Çünki onun ruhunu cənnətdən olan kəfənə bükərlər və cənnət qoxusu vurarlar. Və ən gözəl nədir? Qoxular ondan gələr. Bax, mömini nə gözləyir? Lə iləh illallah. Və sonra, əlbəttə ki, mələklər nə edirlər? Onu səmaya qaldırarlar. Və futihət ləhu əbvəbu səmə. Sonra səmanın qapıları açılar. Leysə min əhli bəb illə və hum yəd'un Allah. Ən yu'raca bir ruhi min qibəlihim. Hər kəs deyir ki, biz tərəfdən onun ruhunu aparın. Lə iləh illallah. Baxın. Və davam edir Peyğəmbərimiz s.ə.v. Yəni, onun ruhunu belə neynəyələr, mələklər deyir, götürərlər deyir. Başqa rivayətə gəlir ki, onun ruhunu kəfənə qoyandan sonra Təvaffat rusuluna və hum lə yufarrutun. Altı buyurur ki, elçilərimiz onun canını alarlar, onlar heç zaman Allahın əmrinə asi olmazlar. Yəxrucu minhu ki, atya bi nəfhət, miskin, vücidət aləl ard. Yer üzərində ən gözəl qoxu, elə bir qoxu gələr ondan. Fəyəsəduna bihə, fələ yamurruna bihə alə mələ minəl mələikə. Və sonra onun ruhunu qaldırarlar birinci səmaya, harada mələklər toplumuna rast gələndə deyərlər ki, mələklər, mə hədə ruhu dayyib, kimdir bu gözəl ruh? Yəni, kimdir bu insan ki, ondan belə gözəl qoxu gəlir ki, mələklər belə
onun qoxusuna heyran qalırlar. Deyərlər ki, fulan ibni fulan, fulan kəsin oğlu fulan kəs. Və sonra onu ən gözəl adlarla çağırırlar. Xahiş edirəm, burada yəni, sualı dayandırın. Bax, mən danışıram, biri sual yazır, biri fikir yazır. Yəni, əgər bir-birinizə cavab verəcəksə, canlı yayına niyə qatılmasınız? Yəni, dərs gedən vaxtında dərsi dinleyin. Bəyənmirsə, tərk edin. Yəni, mən burada danışıram, biri sual verir, biri sonra cavab verir, birisi fikir bildirir. Axı, bu canlıdır, insanlar oturub dinləyirlər. Niyə mani olursunuz? Mə həzə ruhu tayyib. Nə gözəldir bu pak ruh. Deyərlər, kimdir bu yəni? Deyər, filan kəs, nə olur filan kəs və onu bu dünyadakı ən gözəl adları ilə çağırarlar. Ən gözəl adları ilə çağırarlar. Nədir adları? Əxlaqlı, təlbiyəli, namazlan, oruç tutan, insanlara yardım edən və s. və s. ən gözəl adları ilə onu çağırarlar, deyir. Və sonra, فَيَسْتَفْتِحُونَ لَهُ فَيُفْتَحُ لَهُمْ Birinci səmanın qapısını, mələklər açılmasını istəyərlər, onun üçün qapılar açılar. فَيُشَيِّعُهُ مِنْ كُلِّ سَمَاءٍ مُقَرِّبُ إِلَى السَّمَاءِ اللَّتِي تَلِيهَا Hər səmənin mələkləri birinci səma, ikinci səmaya qədər onu müşayiət edərlər. Ta o səmanın qapılarına qədər. Hər bir səmada qapılar vardır. Hər bir mələklər də onun ruhunu müşahid edərlər. Ta 7-ci səmaya qədər. 7-ci səmaya çatanda oradan deyib belə bir səs gələr deyir. Lə ilahə illallah. Uqtubu kitabi abdi. Əlbəttə ki, uca Allahın səsi. Qulumun adını fi'illiyin. İlliyində yazın. İlliyin, yəni cənnət əhlinin yazıldığı, cənnət əhlinin adlarının yazıldığı kitab. Və sonra deyir, əiduhum. Və fihə uiduhum. فَاِنِّي مِنْهَا خَلَقْتُهُمْ Mən onları torpaqdan yarattım, torpağa qaytaracağım və torpaqdan da onlar nədir? Dirildəcəm. فَيُرَدُّ اِلَى الْاَرْضِ Və sonra onun cənazəsini qoyanda qəbirinə ruhunu mələklər gətirərlər. Və insanı onu dəfn edəndən sonra və onun üzərindən insanlar dua edib gedəndən sonra فَاِنَّهُ يَسْمَعُ خَفْقَ نِعَالِهِ Onların ayaq səslərini eşidir. O zaman ki, Allah onlara eşitdirir. O anda eşitdirir ki, artıq nədir? İnsanlar belə səni, yaxınların belə səni qəbirə qoydular, dua etdilər, göz yaş çökdülər, sızladılar, ağladılar. Amma heç kimsə səninlə bərabər qəbirə girməyəcək. Ən yaxın evladın belə olsa, anan, atan belə olsa. Sən tək qalacaqsan o qəbirdə. Subhanallah. O anda onların ayaq səslərini eşidir. Artıq nədir? Getdir. Bu anda Allahdan nə edir? Eşitdirir. Fəyətihi mələkəni və sonra nədir? İki dənə mələk gələr, deyir. Lə iləh illallah. Onu otuzdurarlar, deyir. Və ona deyərlər, Rəbbin kimdir? Möminsə deyər ki, Rəbbim Allahdır. Dinin nədir? Dinim İslamdır. O sizə göndərilən insan kimdir? O Allahın Rəsuludur, sallallahu aleyhi və səlləm. Fəyəqulani ləhu. وَمَا عَمَلُكُ Hardan bilirsən bunlar? Deyər ki, qaraatı kitabı Allah. Allahın kitabını oxudum. فَاَمَنْتُ بِهِ İman gətirdim. وَسَدَّقْتُ Təsdiq etdim. Və deyir, bir müminin qəbirdə deyir, ən son deyir, fitnəsi elə budur. Yəni, imtihana çəkilməsi nədir? Elə budur. Və sonra nədir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu ayəni oxudu. Yuthabbitu Allahu allazina amanu bil qawli thabiti fil hayati dunya. İbrahim surəsi 27-ci ayə. İman gətirənləri uca Allah Taala həm bu dünyada həm də axirətdə sabit edər. Feyunadi munadin min as-sama. Səmadan yenidən bir səs gələr. Ən sadaqa abdi. Qulum doğru danışdı. Fafrishuhu min al-cənnə. Ona cənnətdən bir açın, yəni bir döşək açın ona cənnətdən. وَالْبِزُهُ مِنَ الْجَنَّةِ Onu cənnət paltarı geyindirin. وَفْتَحُ لَهُ بَابًا إِلَى الْجَنَّةِ Ona bir cənnət qapısı açın. فَيَهْدِيهِ مِنْ رُوحِهَا O cənnətin gözəl küləyi, tıybühe, ətri, qoxusu gəlir. وَيُفْسَحُ لَهُ فِي قَبْرِهِ مَدَّ بَصَرِهِ Və onun qəbri genişlənir. Son gördüyü həd uzunluğunda. Həm də ahirət. Bu dünya ilə deyil. Çünki sən ahirətdəsən artıq, qəbir dünyasında. Ən son gördüyün göz haradısa, ən son gördüyün həd harasa, o qədər müminin qəbri genişlənər.
Baxın, möminin qəbri o qədər geniş, o qədər gözəldir ki, dünyada heç bir saraylar, o qədər geniş saraylar sahibi insan ola bilməz. Nə qədər saraylar tikə bilərsən ki, imkanlı olsa. Amma möminin qəbri o qədər genişlənir, o qədər gözəlləşir. Ən gözəl qoxular, cənnət qoxuları, cənnətdən iyi cənnət paltarı, cənnətdən bir döşək, cənnətə qapı açılır. Hələ bunun qəbridir. Görün, onun qəbri necə nurlanır o cənnət qoxusu gələndə. Və iləhdə Allahım, ya Rab, bizləri cənnət əhli ilə. Və sonra, yuməthəru ləhu raculun, həsənül vəçi, həsənül siyəvi, tayyibur reyhi. Sonra bir insan gəlir. Gözəl üz, gözəl paltar, gözəl qoxu. Deyəcək ki, əbşir billət yəsurruq. Əbşir bir rivani minallah səni müjdəliyirəm. Allahın razılığı ilə. Və cənnətin fiyhə nəimun muqim. O cənnət ki, onun içərisi ora nədir? Daimidir. Hədə yəvmukəllədi kuntə tu'ad. Bu sənə vəd olunan gün idi. Fəyəqul ləhu. Və əntə fəbəşşərəkə Allah bi xeyrin. Allah sənə də xeyrinə müjdələsin. Sən kimsən? Ölən insan deyil. Artıq ruh bədəni qayıdıb. Onun yanına başqa birisi gəlmişdi insan. Deyil, sən kimsən? Sənin üzündən ancaq xeyir yağır. Deyil, mən sənin salih əməlinəm. Allah salih əməllərə ahirətdə surət formu verir. Deyil, sənin salih əməlinəm. Çünki Allah and olsun ki, sən hər zaman salih əməllərdə, itayətdə tələsiyən idin. Yəni, vaxtı-vaxtına yerin yetirdin. Günahlardan çəkinirdin. Və cəzakallahu xeyran. Allah sənə xeyirlə mükafatlandırsın. Thumma yuftahu lahu babun ilal cənnə, minəl cənnə. Sonra bir dənə də qapı açılar cənnətdən. Və babun minənnar, cəhənnəmə bir qapı açılar. Feyuqal, ona deyilər, bax bu cəhənnəmə, hədə mənzülük, ləv asaydı Allah. Allah ası olsaydın, sənin düşəcəyin yer buraydı. Allah tara səni cənnətlə neynədi? Müjdələdi. Və cənnəti görəndən sonra deyir, ey Rəbbim, qiyaməti qopar, qiyaməti qopar. Qayıdım əhlimin, ailəmin, malımın, mülkümün yanına qayıdım. Ona deyirlər ki, uskun, sakit ol. Qayıdacaqsan. Və iləhdə Allah. Bu, mömin üçün. Mömin üçün görün, qəbri cənnət bağçasıdır. Qəbri nə qədər gözəldir, sevinc yeridir. Bəzək yeridir, nur yeridir. Elə bir dünyada heç zaman elə bir nur ola bilməz. Və innəl abdəl kəfir, amma kafirdirsə və ya fasiqdirsə, Allah qorusun. İzə kənə fin qıda minə dünyə, dünyadan ayrılıb ahirətə gedəndə, nəzələ iləyhi minə səmə mələikətun, qiladun, şidadun, səmadan mələklər enər, çox deyir sərt. Üzləri qapqara. Onlar digər köməkçi mələklərdir ki, kafir üçün enərlər. Üzləri qapqara. Çox, yəni üzlərindən qorxu gəlir. Şiddət, sərtlik yağır. Və onların yanında cəhənnəmdən bir kəfən vardır. Lə iləh ilə Allah. Cəhənnəmdən. Fəyəcəsünə minhü məddəli basar. Onun son gördüyü, Həd uzaqlığında oturarlar. Fümmə yəci mələkül mod. Sonra ölü mələk gələr. Baş tərəfində oturar. Deyər ki, ey xəbis, murdar nəfs. Çıx Allahın nifrətinə, qəzəbinə. Lə iləh ilə Allah. Allahım, sən bizi qoru. Fətufarraqu fi cəzədiyi. Ruh o zaman bədəninə yayılar çıxmaq istəmir o. Bil ki, əzaba gedəcək. Fəyəntəzi'uhə. Mələk, ölü mələk də onu eynəyər. Çıxardar çəkib. O çıxardanda sanki deyir, yun bir tikana qarışır. Yunu tikanın içərisindən, məftildən didib çıxardırsan. Elə onu neynəyər deyir, çıxardar deyir. Onun bədəndə deyir, elə bir deyir, əzələ, elə bir sümü onurğa yoxdur ki, deyir, damarlar yoxdur, qırılmasın deyir. Lə iləh ilə Allah. Fəyələnuhu kullə mələk. Mə beynə səmə əvəl ard. Səmə arasında, yer, göylə səmə arasında, yerlə səmə arasında, hər bir mələk ona lənət edər, deyir. Və sonra onu qaldıranda, cəhənnəm kəfənində, tuğla qabı bu səmə. Səmanın qapıları ona bağlanar. Mömin kimi yedinci səməyə qalxmaq yoxdur kafirə. Lə iləh ilə Allah.
Düşünün, nə baş verəcək. Allah qorusun. Və onu deyə hələ ruhunu qoyanda cəhənnəmdən kəfənə ondan ən murdar leş qoxusu gəlirdi. Yer üzərində ən leş qoxusu, pis leş qoxusu. Baxın, ən pis leş qoxusu dünyada nədirsə, ondan pis murdar bir iyi gəlirdi. Və sonra onu qaldırarkən deyil, mələklərin yanına keçərkən deyirlər ki, bu xəbis, murdar ruh kimdir? Deyirlər, filankəs, nə olur filankəs, ən çirkin adları ilə çağırılan bu dünyada. Nə deyim, misal üçün, zinakar, haram yiyən və yaxud da bütün pis əməlləri ilə tanınır bu dünyada. La ilahe illallah. Və sonra onu qaldırırlar dünya səmasına, dünya səması deyir, onun üçün açılmır deyir. Onun üçün açılmır. La ilahe illallah. Və Allah Teala o zaman buyurur ki, yazın onun adını cəhənnəm əhlinin dəftərində. Yerin dibində. Sonra deyir ki, onu qaldırın. Çünki mən torpaqdan qaytarım, torpaqdan yaratmışam, oradan çıxardacam və onun deyir, ruhunu səmadan atırlar. Bax, hara qəbirinə rahat gətirmək yoxdur, deyir. Lə ilahə illallah. Ta bədəninə qoyan kimi ruhu gəlir bədən. Və mən yüşrik billəhi, kim Allah'a şərik qoşarsa, fəkə ənnəmə xarra minə səmə, sanki de səmadan atılıb deyir, fətaxta fuddayru, yakuş onun caynaqlarını alır, av təhvi bihri, və yaxud da ki, deyir, külək onu uzaqlaşdırır deyir, atır deyir uzaqlara. Allah'a şərik qoşanın misalı, yəni onun ruhunu orada neyin deyərlər? Atarlar. Sonra insanlar başın üzərindən gedəndən sonra qəbirdən onların son ayaq səslərini eşidir. Bu zaman deyir, iki dənə mələk gələrdi, şiddətli. Onu qaldırarlar. Rəbbin kimdir? Deyər, hə, hə, nə edirik, bilmirəm. Lə ilahə illallah. Dinin nədir? Hə, hə, bilmirəm. Çünki yerinə yetirməyib. İbadətləri yerinə yetirməyib. Oyuncağa çevirib. Sizə göndərilən o insan haqqında nə bilirsən? Deyir, hə, hə, bilmirəm. Lə ilahə illallah. Bilmir. Bir dənə deyə bilir ki, Muhammed. Bilmirəm. Məhəmməd haqqında, sizə göndərilən Məhəmməd haqqında nə bilirsən? Bilmirəm, deyir. Deyirlər ki, heç zamanda bilməyəsən. Və səmadan səs gələr. Yalan danışdır. Bilirdi, amma deyə bilmir. Allah müvəffəq eləmir. Fəfrüc ləhu minənnər. Ona cəhənnəmdən bir döşək açın, deyir. Və ona deyir, cəhənnəmdən bir paltar geyizdirin, deyir. Və cəhənnəmdən qapı açın, onun deyir, istisi, zəhəri onun qəbrinə dolur. Onun qəbri sıxılır, deyir. Hətta deyir, qabırğaları bir-birinə keçir, deyir. Və sonra deyir, pis üzlü bir nəfər gəlir. Qabihül vac. Üzündədir, murdar bir üzlü bir nəfər gəlir. Muntinur rih. Baxın, murdar bir qoxu. Pis əməllərin qoxusu var axirətdə. Yaxşı əməllərin gözəl qoxusu olduğu kimi. Biz nə ediriksə, əvəzin qəbirdə görəcək. İstəyən inansın, istəyən inanmasın. Hər kəs bir gün öləcək. O inanmayan. Biz bunlar bir gerçək olsa nə yiyəcəksə. Deyir ki, bugünə sən vəd olunmuşdun. Allah sən şərlə deyir, müjdəliyir bugün. Sənin üzündən ancaq şər gəlir. Sən kimsən deyir. Deyir, mən sənin çirkin əməlinəm deyir. Bütün çirkin əməlləri yerinə yetirdin. Yaxşı əməllərdə isə yarışanlardan olmadın. Lə iləhə illallah. Thümmə yuqayəb ləhu. Və sonra deyir, bir deyir, mələk gələr deyir. Əlində deyir, topuz deyir. Əgər onu dağa vursaydı, dağ deyir, toza dönərdi deyir. Fəyadırı bu darbətən. Ona elə bir dənə vurur ki, deyir, yasiru bihə turabən. Torpağın yeddi qatına girir deyir. Sonra onu neyini, Allah oradan yenidən çıxardır, yenidən vurur deyir. Onun deyir, qışqırıq səsini deyir, insan cindən başqa deyir, bütün məxluqat, heyvanlar eşidir deyir. İnsan eşitsə yata bilməzdir. Summa yuftah lahu babun minan nar. Ona deyir, cəhənnəm qapısı açılır.
Deyir ki, ey Rəbbim, qiyaməti qoparma, qiyaməti qoparma. Lə iləhə illallah. Yəni, bax, budur son. Və bütün aldadıcı dünya nemətlərinin sonu ki, heç bir şey nədir insana ahirətdə fayda verməyəcək. Onun görə mümin bunu bugün üçün düşünməlidir. Bu dünyadan hansı əməl üzərində köçəcək? Ona görə də, yəni bu dünya onsuz da hər kəs dünyadan köçür. Dünya qısa və xüsusən də ölümlər cavanlaşıb, nə qədər cavan insanlar dünyasını dəyişir. Yəni, nə qədər yaşayacaq ki bu dünyada? Ey namaz qılmayan, nə zaman tövbə edəcəksən? Bugün tövbə etmişsən sən. Onsuz da bir gün dünyada görəcəksən, qəbirdə tək baş-başa qalacaqsan. Heç kim sənə deyir, yardım etməyəcək. Baxın, nə cavabı Quran gəmdə? Bu ziyafət üçün yaxşıdır, yoxsa zəhqum ağacı? Biz onu zalimlar üçün bir sınaq etdik. O cəhənnəm lap dibindən bitib çıxan bir ağacdır. Onun meyvəsi şeytanların başları kimidir. Günahkarlar ondan yeyib qarınlarını dolduracaqlar. Sonra üstündən onları qaynar su ilə qatışdırılmış bir içki gözləyir. Sonra onlar mütləq cəhənnəmə qaytarılacaqlar. Saffat surəsi 62-68-ci ayələr. Kafirlər üçün oddan paltar biçiləcək. Başlarına da qaynar su töküləcəkdir. Bununla onların bətinlərindəki və dərisi əridiləcəkdir. Onlar üçün dəmir toppuzlar da hazırlanmışdır. Onlar hər dəfə oddan çıxmaq, qəmdən qurtulmaq istədikdə yenidən ora qaytarılacaq və onlara dadın odun əzabını deyiləcəkdir. Həc surəsi 19-23-cü ayə. Dəydimi bu fani dünyaya görə? Həqiqətən zəqqum ağacı günahkar adamın yeməyidir. Əridilmiş yağın çöküntüsü kimi qarınlarda qaynayar. Qaynayan su qaynar su qaynayan kimi. Onu tutub cəhənnəmin ortasına sürüyün. Sonra əzab vermək üçün başına qaynar su dökün. Dadı bu əzabı. Sən ki, qüdrətli və şərəflidin. Sizin şübhə etdiyiniz əzab budur. Duxan surəsi 40-50-ci ayələr. Baxın, Allah nə buyurur cəhənnəm barəsində. Rəbbinə qarşı çıxanlar cəhənnəm əzabına dürçü olacaqlar. Ora nə pis dönüş yeridir. Oraya vasil ediləndə onun dəhşətli uğultu ilə qaynadığını eşidəcəklər. Cəhənnəm qəzəbindən az qala parçalansın. Hər dəfə bir dəstə oraya atlarkən cəhənnəmin gözətçiləri onlardan soruşacaqlar. Məyər sizə xəbərdarlıq edən bir peyğəmbər gəlməmişdi. Onlar deyəcəklər, əlbəttə bizə qorxudan bir peyğəmbər gəlmişdi. Amma biz onu yalancı sayıb, Allah heç bir şey nazil etməyib, siz də ancaq böyük bir azğınlıq içindəsiniz demişdi. Onlar deyəcəklər, əgər biz dinləsəydik və ya anlasaydıq, alov şölələri saçan od sakinlərinin içində olmazdıq. Onlar öz günahlarını etiraf edəcəklər, rədd olsun alovlu od sakinləri. Mülk surəsi. Kafirlər dəstə-dəstə cəhənnəmə sürüklənəcəklər. Nəhayət ora çatdıqda onun qapıları açıq olacaq və onun gözətçiləri onlara deyəcəklər, məyər öz içərinizdən Rəbbinizin ayələrini sizə oxuyan və sizi bu gününüzə qovuşacağınızla xəbərdar edən elçi gəlməmişdi. Onlar əlbəttə gəlmişdi deyəcəklər, lakin əzab sözü kafirlər barəsində gerçəkləşdi. Onlara içində əbədi qalacaqsınız, cəhənnəmin qapılarına girin deyiləcək. Təkəbbürlərin yeri necə də pisdir Zümər surəsi. İnsan nə qədər həyatdadır, tövbə etməlidir. O gün vay halına haqqı yalan sayanların. O kəslər ki, yalan batarlığında əylənirlər. O gün onlar amansızcasına sürüdülərək cəhənnəm oduna atılacaqlar. Onlara deyiləcək, bu sizin yalan saydığınız cəhənnəm ateşidir. Bəlkə bu da sehirdir, siz görmürsünüz, deyirdiniz, sehir deyirlər. Yan orada, dözsəniz də, dözməsəniz də. Sizin üçün eynidir. Sizə ancaq etdiyiniz əməllərin cəzası verilir. Tur surəsi. Ona görə nə qədər ki gec deyil, tövbə et. Bunlardan olmayaq. Kitabı sol əlinə verən kimsə isə deyəcəkdir, kaş kitabı mənə verilməyəydi.
hesabımdan da xəbərim olmayaydı. Kaş ki, ölümüm həmişəlik olaydı. Var dövlətim məni əzabdan qurtarmadı. Hökmranlığım da məhv olub getdi. Mələklərə deyiləcək, onu yaxalayıb zincirləyin. Sonra cəhənnəmə atın. Onun uzunluğu 70 dirsək olan zəncirə vurun, cəhənnəm zənciri. Çünki o böyük Allaha iman gətirmirdi. Heç kəsi kasıbı yedirtməyə rəğbətləndirmirdi. Bugün burada onun üçün bir dost tapılmaz. Qanlı ilindən başqa yeməyi də yoxdur. Onu ancaq günahkarlar yeyər. Həqqa surəsi. Lə ilahə illallah. Cəhənnəm əhlinin yeməyi. Doğrusu kafirlər o əzabdan uzaq olduğunu güman edirdilər. Biz isə onun yaxın olduğunu görürük. O gün göy ərdilmiş metal kimi olacaqdır göy. Dağlar da didilmiş yuna bənzəyəcəklər. Dost olsun halını xəbər almayacaq. Halbuki onlar bir-birini görəcəklər. Günahkar o günün əzabından qurtarmaq üçün fidyə vermək istəyər. Öz oğullarını, həyat yoldaşını, qardaşını, ona sığınacaq vermiş nəslini və yeryüzündə olanların hamısını tək onu xilas etsin. Yəni, hər şeyi fəda verməyə hazırdır, cəhənnəmdən yansın da tək özü xilas olsun. Xeyr, bu alovu şölənən oddur. Başın dərisini sıyırıb çıxardan bir od. O çağırır haqqa arxa çevirəni, ondan üz döndərəni və mal dövlət yığıb saxlayanı. Məari surəsi. Lə iləh ilə Allah. Allah qorusun. Cəhənnəm kafirlərin və münafiqlərin əbədi olacaqları bir məskən edib Allah-u Teala. Şübhəsiz ki, Allah bütün münafiqləri və kafirləri cəhənnəmdə toplayacaqdır. Elə bir məskən, elə bir yer ki, sonu gəlməz, əhli ölməz, daim əbədi və əzabda olar. Altıra buyurur, Allah münafiq kişilərə, münafiq qadınlara və kafirlərə içərisində əbədi qalacaqları cəhənnəm odu vəd etmişdir. Bu onlara kifayət edər. Allah onlara lənət etmişdir. Onlar üçün daimi bir əzab vardır. Tövbə surəsi 68. Eydi, cəhənnəm əhlinin üzü, bilirsiniz nədir? Sən qiyamət günü Allaha qarşı yalan uyduranların üzlərini qapqara görəcəksən. Məyər cəhənnəmdə təkəbbürlər üçün yer yoxdur. Cəhənnəm əhlinin girəcəyi qapılar. Həqiqətən, cəhənnəm onların hamısına vəd olunmuş yerdir. Onun 7 qapısı vardır. Hər qapı üçün onlardan müəyyən bir dəstə təyin olunmuşdur. Həqiqətən, o od onların üzərində qapanacaqdır. Özləri də orada yüksək dirəklərə bağlanmış olacaqlar. Cəhənnəm şiddəti haqqında düşündünmü? Altıra buyurur. Qiyamət günü biz onları kar, lal və kör oğulları halda üz üstə bir yerə toplayacaq. Üz üstə. Düşünün. Hamısını Allah'ta toplayacaq bir yerə. Lal, kör, kar amma üz üstə. Onların sığınacaqları yer cəhənnəmdir. Onun alovu azaldıqca onlar üçün alovu artıracaq. Bu ayələrimizi inkar etdiklərinə və məyər biz sürsümük və omuntu olduğumuz halda yenidən bir məxluq olaraq diriləcək dediklərinə görə onların cəzasıdır. İnanmırdılar dirilməyinə. Baxın, nə qaldı Quran kəmdə? Sol tərəf sahibləri. Nə bədbəxtdir sol tərəf sahibləri. Onlar qızmar, yel və qaynar su içində qapqara duman kölgəsində olacaqlar. Bu duman nə sərin, nə də xoşa gələndir. Başların üzərində daimi duman, daimi isti, daimi əzab yarar başlarına. Baxın, nə deyir artıq Quran kəmdə? Odda olanlar cəhənnəm gözləkçilərini deyəcəklər. Rəbbinizə yalvarın ki, heç olmasa bizə bircə gün əzabımızı yüngülləşdirsin. Baxın, bircə gün. Lə iləh ilə Allah. Mələklər deyəcəklər, məyər elçiləriniz açıq aydın dəlillər gətirməmişdilər. Onlar əlbəttə gətirmişdə deyəcəklər. Mələklər isə, elə isə özünüz yalvarın deyəcəklər. Kafirlərin yalvarması isə boş şeydir. Lə iləh ilə Allah. Ona görə insan nədir? Tövbə etməli, tövbə. Tövbə etməli nə qədər ki həyatdadır? Tövbə etməli. Çünki ölüm anidən gələcək. Ona görə də o peşmançılıq fayda verəcək, xeyr. Beləcə peşman olsunlar deyə Allah onlara özlərinin əməllərini göstərəcək
və onlar heç vaxt cəhənnəm odundan çıxa bilməyəcəklər. Bəqərə surəsi 167. 6. Bütün əməllərini göstərəcək. Nəyə görə? Peşman olsunlar deyə. Allah sonumuzu gözəl eləsin. Gözəl sonluqla Allah tərəf bizlərə bu dünyadan köçməyi nəsib eləsin. Allah tərəf dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. İnşallah cənnət haqqında danışarız sabah və başqa vaxtları. Və bu haqqda danışmaqda məqsəd nədir? İnsan heç zaman öz əməlinə güvənməsin. Namaz qılmırsa dərhal tövbə etsin. Çünki ölüm gözləmir, ölüm anidən gələcək. Heç kimsə deməyəcək ki, ölüm mələyi, sənə möhlət verilir, get bir ay tövbə et. Xeyr. İnsan hər zaman tövbə etməlidir günahlarından. Namaz qılmayanlar tövbə edin. O qaranlıq qəbirdə namazsız nə olacaq halınız? Kim sizə yardım edəcək? Heç kimsə. Allahdan başqa kim yardım edəcək? Heç kimsə. Allah da sonumuzu gözəl eləsin. Gözəl sonluqla bu dünyadan köçməyi bizlərə nəsib eləsin. Allah da dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Allah da müsəlman bacı qardaşlarımızın, mömin bacı qardaşlarımızın, həyatdə olanların və dünyasını dəyişənlərin günahlarını bağışlasın. Allah da övladlarımızı salih qullarını eləsin. Allah da bu gözəl vətənimizi qorusun. Əminamanlığımız, müstəqimiz daimi olsun. Allah ordumuza güc-qüvvət versin. Əskərlərimizi, zabitlərimizi qorusun. Sağ-salamat ailələrini qovuşdursun. Allah da düşmənlərimizi məhv eləsin. Allah da şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah da ölkəmizin düşmənləri, havadarlarını məhv eləsin. Allah da öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz, havadarlar üzərində bizə göstərsin. Amin. Allah sonumuzu gözəl eləsin.